Salam dəyərli müəllimlər və şagirdlər. Bugünkü dərsimiz olacaq sistem tənlikləri aid məsəl məsələlər. Baxaq birinci məsələyə. Həyətdə toyuqlar və dovşanlar qaçır. Onların birlikdə 35 başı və 94 ayağı var. Həyətdə neçə dovşan qaçır? Deməli, mənim toyuğumla dovşanımın sayı 35, başların sayı. Bura yazaq. Deməli, ayağının sayı da 94-lü toyuqun 2 ayağı olduqsun, 2 toyuq. Dovşan da 4 ayağı üçün hazıram 4dur. Dör. Budu deyəcək 90 4. Sistem tənliyimizi həll eləsək, bizdən sistem tənliyini necə həll edirik, uşaqlar, müəllimlər? Dovşan nə istəyirdi? Düzdür. Mən deməli toyuğu sistemdən çıxartmalıyam. Necə çıxara bilərəm? Burda 2 toyuqdur. Burdakı toyuq 90-ı 2-yə çatdırmalıyam ki, alt-alta çıxanda sistemdən çıxsın. Hər tərəfini 2-yə vururam. 2-ni toyuğa vururam. 2 toyuq + 2 də dovşan. 2 dovşan + e, bərabərdir 235-ə 70. Altdan yazıram. 2 toyuq, 4 dovşan, 4 dovşan 94. Bunları alta-alta çıxsaq. Toyuqlar getdi. 4 dovşandan 2 dovşanı çıxsa 2, 2 dovşan. 90-dan da 70-i çıxsa elə 24. Dovşan da bərabərdir. 24-ü 2-yə bölsəm elə 12. 2. Deməli 90 dovşanımızın sayı neçə oldu? 12. Bir də müəllimlər bunu əvəzləməyə gəzsə bilərik. Əvəzləmə qaydası müəllimlərə daha rahat olur. Ona da baxaq. Yazıram toyuq, bir də dovşan. 35 başı var, düzdür? Onda bizdən də dovşan istəyir. Deyir. Dovşana x, toyuğa 35 - deyək 35 - x yazırıq və toyğun 2 dovşanıdır. 4 ayağı olduğu üçün yazırıq 2 4. Neynirik müəllimlər, birinci x-i 4-ə vururuq. üstəcələk 2-ni vururuq. 35 - x-ə bərabərdir. Cəmi neçə ayağı var? 94. 4x + 2*5-ə 70 - 2x = 94. 4x-dən 2x-i çıxaram 2x bərabər 94-dən 70-i çıxıram 24 x də bərabər 12. Cavaba baxıram, məndən dovşan istəyir, düzdür? X-ə də dovşan yazmış. Deməli, nəticə olur yenə də 12. Bu tipli məsələləri məmmələ əvəzləməyini izah edeyim. Sonracıları sistem tənliyi ilə izahını verərəm. 78-ə baxaq. Muradın 20 manatlıq və 50 manatlığı var. Yazıram bura. 20 manatlıq. Bir də 50 manatlıq. Birinə x, birinə y ilə işləyərik. Belə eləyək. Neçə manatlıq var? 23. Düzdür? Məndən də 20 manatlıq istəyir. Ona görə 20-yə 20 manat, x-ə görə 50 manat, 23 - x xəttimi çəkirəm. Və 700 manat cəmi pulu var. Həll eləyəy indi müəllimlər. 20x-ə vururam. 20x, 20x + 50-ni vururam. 50-ni vururam 23-x-ə. Bərabərdir 700. Olur 20x + 50-ni 23-ə vursaq 115, yəni 1150 - 50x = 700. Burdan da 50x-dən 20x-i çıxsa 30x = 450-yə. x də bərabər. Sıfırları silirəm. 45-i 3-ə bölsəm eləyir 15. Deməli mənim nə istədim 20 manatlığım var. 15 dənə 20 manatlığım var. 50 manatlıq da istəsə 23-dən 15-i çıxaram 8. Yəni 178 düzgün cavab c-də. Keçək 79-a. Oteldə 2 nəfərlik və 3 nəfərlik cəmi 30 otaq var. 2 nəfərlik, bir də 3 nəfərlik. Bizdən 3 nəfəri istəyirsə, mərimələ 3 nəfər x yazıram. 2 nəfərə 30 - x, çünki cəmid. İndi tənliyimizi quraq. 2-ni vuracağıq 30 - x-ə. Üstəcələk 3-ü vuracağıq x-ə. Bərabər cəmi nəfər var? 70. 2-ni 30-a 60 - 2n x-ə 2x + 3x = 72. 3x-dən 2x-i çıxıram. Burada toplama əməli olmur çünki 2x-in qabağında mənfi var. x = 12. Deməli, oteldə necə 3 nəfərlik otaq var deyir. Biz də 3 nəfərlinin qabağını x yazmışıq, düzdür? Eləyir 12. 80-ə baxaq. yeni 4 nəfərlik və 6 nəfərlik. Cəmi 15 masa var. 4 nəfərlik istəyirsə 4 nəfərlik x, 6 nəfərliyə yazıram 15 - x. Tənliyimizi quraq. 4x-ə 4x + 6 * 15 - x = nə qədər nəfərim var? 70. 4x + 6 * 15-ə vuraq birbaşa yazaq. 90 - 6x = 70 Burdan də eləyir. E, deməli mənfi. mənfi -2x bərabərdir. 70-dən də 90 çıxsa -20. x də bərabər eləyir 10. Yəni mənfiləri yazmasa da olar. Bizdən aldıq x-i 10-u. 4 nəfərlik də məncə masamız var. 10. Keçək. 81-ə. 1 metrinin qiyməti 12 manat və 16 manat ola. Cəmi 20 metr parça var. Bu 12 manatlıq. Bu da 16 manatlıq. Cəmi 20 metrdir. Bizdən 12 metrlik istədiyinə görə 12 manatlığa x, digərinə yazıram 20 - x tənliyimizi qursaq 12n x-ə vururam 12x + 1 başa da vurqu yaza bilərəm. 16n 20-yə vursam 320 - 16n x-ə vursam 16x = 272. 16x-dən 12x-i çıxsam 4x bərabərdir. -4 idi artıq onu yazmıram çünki digər də mənfi eləyəcək. 8 48 x də bərabərdir 12. Deməli mənim ə 12 metrlik, neçə metr, neçə metr? 12 metrlik parça alınıbdır. 12 metr. Düzgün cavabımız olur B bə. 82-yə baxaq. Deməli bizim 15 taxtamız var. Deyir 15 taxta parçasını neçəsini 5 hissəyə bölüb 1-inə x yazsam, o birinə 15-x hissəyə bölərəm, düzdür? Der neçəsini 5 hissəyə bölüb ona görə yazıram 5x 31 parça alınır toplayıb bərabər edirəm 31-ə. Yəni alınır 5x + 15 - x = 31. 4x 5x-dən 1x-i çıxıram. 4x = 16. x də bərabərdir 16-nı 4-ə bölürəm deyir 4. De, Üçüncü cavab demə. 83-ə baxaq müəllimlər. Murad bəzi günlər 8 saat, bəzi günlər 10 saat işləyir. 8 saat yazıram, bir də 10 saat. Bizdən 10 saat istədiyinə görə 10 saatı x yazıram, 8 saatda 15 - x yazıram. Başqa sual. Ümumilikdə 136 saat işləyib, düzdür? Yenə vurma qaydama qanunla tətbiq eləyək. 8 * 15-x vursaq 120 - 8x-ə vurub 8x artıq bir başa yazıram, yoxsa belə yazmalıyıq. 8 * 15 - x

Satıcı 100 dəftərin 1 hissəsini 3 qəpik qalanını 5 qəpikdə sataraq cəmi 3 manat 44 qəpik pul əldə edir. Yazıram bura 3 qəpik, bir də 5 qəpik. Bizdən 5 qəpik çoxluğuna görə x digərini yazıram 100 - x. Tənliyimizi quraq. 3ü 100-ə 300 - 3x-ə 3x + 5x-ə 5x, 5x bərabərdir 344. 5xdan 3x-i çıxsaq 2x bərabərdir. 344dən 300-ü çıxsaq 44. x də bərabərdir 20 2. Satıcı neçə dəftər alıb 5 qəpikdən? 22 dəftər alıb. 85 Həmişə eynidir. Var 3 litrlik, bir də 5 litrlik qabım. Məndən 3 litrlik qabı istəyirsə, 3 litrliyə x, 5 litrliyə yazıram 15 - x, çünki bir yerdə 15 qabdır. Tənliyimizi qursaq, 3x-ə 3x, üstəcə 5i 15-ə 75 - 5x-ə 5x bərabərdir 61. Burdan eləyir 2x = 14, x də bərabərdir 7. Cavab cavab keçək 86-ya. Deməli, satıcı 30 düdəqabının bəzilərini 25 manata, bəzilərini də 35 manata sataraq cəmi 850 manat pul verir. Bizdən 35 manat soruşursa, x 25 manata 30 - x yazırıq. Deməli 25-i 30-a vursaq 750. - 25x. Artıq bildikdə birbaşa yazırıq. 25-i 30-a vuruq, sonra 25x. Üstəcə 35x. Bərabər də 850. 35x-dən 25x-i çıxıram 10x = 850-dən 750-ni çıxıram 100. x də bərabərdir 10. Düzgün cavab. Ağam. Artıq ümid eləyirəm ki, sizin üçün asan oldu bunlar. Tam sərbəst yaza bilərsiz. 77-yə baxaq. 12 vərəqlili və 20 vərəqlili cəmi 14 dəftərim var. Yazıram. 12 vərəqlili var, bir də 20 vərəqlili var. Məndən 12 vərəqlilini istəyirsə 12x, 20 vərəqliliyə yazıram 20 14 - x. 10-u vururam x-ə. 12x + 20-ni 14-ə. 280 -20x = 200 20-dən 12-ni çıxsam 8x = 80 -ə. x də bərabərdir 10 Burda da yenə mənfilər olur deyə yazmıram birbaşa yazıram. 20x-dən 12x-in çıxdım 8x 200-əsindən də 200-dən çıxdım 80 cavabım də eləyir 10 A birdən Gəlin 388-ə baxaq. Otaqda 3 ayaqlı çətirlər və 4 ayaqlı stullar olmaqla cəmi 13 oturacaq var. 3 ayaqlılar, bir də 4 ayaqlılar var və cəmi 13-dür. Məndən 3 ayaqlını istəyirsə x, digərini yazıram 13 - x. 3x-ə 3x+4-ə 52-4x = 44. -ə. 4x-3x çıxsaq -x bərabərdir -8-ə x də bərabərdir 8. Burda da niyə mənfi olur? 3x də 4x-in çıxmaq olmur axı düzdən-onca mənfi bir eləyir. 44-dən də 58-i çıxsam -8 eləyir. Burda da hər tərəfi mənfi 1-ə vursaq eləyir 8. Üçüncü cavab D bəndidir. Yəni bu tipli məsələlərdə heç bir zaman cavab mənfi alınma bilməz. Çünkü dətural ədədlə alınmalı sayıdır bu. 8889-a keçəcək dəyərlilə müəllimlər. Otaqda e, 3 ayaqlı çətirlər və 4 ayaqlı sütullar olmaqla cəmi 11 oturacaq var. Bu zaman 38-dən bir az fərqlidir. Mənə deyir ki, qonaqlar əyləşəndən sonra 60 ayaq oldu. Deməli, mənim belə bir sütulum var. Ha bu mənim olsun sütulum. Bu sütulumun var 3 ayaq. Düzdür? Burda bir adam da otursa, o adamın da 2 ayağı olacaq. Deməli, neçə ayaq olacaq? 5. Yəni biz 3 ayaqlı çətkin yerinə 5 ayaqlı çətli eləyəcəyik. 4 ayaqlı stul var. Üstünə də 2 e, məsələn də bu stulumdur hə, 4 ayağı var. Bunun da üstünə oturacaq bir insan, onun da 2 ayağı. Neçə ayaq olacaq? 6. Yəni 4 ayağı da içilib 6 ayaqlı eləyirik. Aha. İndi yazırıq. 5 ayaqlı çətil, 6 ayaqlı çətil. Bir yerdə 11-dirsə bizdən də 3 ayaqlı, yəni 5 ayaqlını istəyirsə x bura yazaram 11 - x. Tənliyimizi quraq. 5x-ə vurum. 5x + 6-nı 11-ə 66 - 6n x-ə 6x bərabərdir 60. Burdan nə deyilir? Ö, deməli x = 6x-dən 5x-i çıxıram. x 66-dan da 60-ı çıxıram. 6. Neçə üç ayaqlı çətir var? 6 dənə üç ayaqlı çətirimiz var. Digər səhifəyə keçək. 390. 30 suallı olan bir testdə hər doğru cavab üçün 8 xal verilir. Hər yanlış cavab üçün 3 xal geri alınır. Bu testdə bütün sualların cavablandıran bir şagird cəmi 152 xal aldığını görə neçə sualı doğru cavablandırmışdır? Birinci nəyin yaram mən? Deməli 30 sualım var. Hər doğru cavab üçün də 8 xal verirsə, mən 30-u vurum 8-ə. Görün mən ümumilikdə neçə bal toplaya bilərəm? 240 bal. Bu mənim ümumi balımdır, xalımdır. Yəni mən 30 sualın 30-una da düz cavab saidım, 23-ə 240 bal toplayardım. Mənə deyir ki, bu şagird nə qədər toplayıb 150 çıxıb. Mən də 240-dan çıxıram 150-likisini. Tapım görüm bunun nə qədər balı silinibdi. 88 bal. Düzdür? İndi mən 88 balım silinib, deməli bunun içində mənim səhv elədiklərim var. Ümumi 8 xal, hər düz üçün 8, hər səhv üçün 3 xal varsa, xallarımı topluyuram. 11. 88-i də bölərəm 11-ə. Taparam 8-i. Deməli mən 8 sualda səhv eləmişəm. Düzdür? 30 sualdan da 8-ini çıxıram. Yerdə nə qədər qalır? 22 düzüm. Deməli mən 22 suala Düzgün cavab vermişəm. Digərinə baxaq. Yenə yenə. Dərzar müəllim tələbəsinə 25 sual verdi. Yenə birinci 25-i. Və ə, hər düz cavab 5 baldır. 25-i 5-ə vurum. Mən görüm mən ümumi hamısına düz cavab versəm nə qədər bal toplayaram? 125 bal. Amma tələbə nə qədər bal toplayıb? 61. 125-dən çıxım 61-i. Görün mənim neçə balım kəsir qalıb? 64 balım. Düzdür? 5 bal e, düz cavaba, 3 bal da silirsə, ümumi 8 baldır bu. 64-ü bölərəm 8-ə, taparam ki, mən 8 dənə səhv eləmişəm. Düzdür? E, məndən də nə istəyir? Mənim də ümumi neçə sualım var? 15 sualım. 8-in səhv eləmişəmsə, 25-dən də 8-ə çıxaram. Deməli 17 suala düzgün cavab vermişəm. D bənd. Keçək 392-yə. Dəftər qələmlə birlikdə 80 qəpik idi. Dəftər + qələm = 80 qəpik. 3 dəftər və 4 qələm 2 manat 3 dəftər, 4 qələm, 270 qəpikdir. Məndən 1 dəftər, 1 qələm nəçə qəpik bahadır on soruşur. Sistem tənliyi ilə həll eləyib, bunu əvəzləməyində də həll eləyə bilərdik. Məndən dəftər-qələm fərq oxdu, istədiyim birini sıradan çıxararam. Gəlin hamısını 3-ə vuraq qələmimizi tapaq. Dəftəri 3-ə vururam, 3 dəftər. Qələmi 3-ə vururam, 3 qələm. Bərabər 83-ə vururam 240. 3 dəftər, 4 qələm 270dir. Alt Alt-alta çıxsam, dəftərlərim silinir. 4 qələmdən 3 qələmini çıxaram, 1 qələm. 270-dən də 240-ı çıxaram, elə 30. Deməli, mən tapdım ki, mənim 1 dənə qələmim 30-dur. Dəftəri necə taparam? 80-dən çıxaram 30-u, elə 50. Düzdür. Deməli, dəftərim 50 qəpiy mənim. Qələmimdə 30 qəpiy idi. Deyir dəftər qələm nəçə qəpiy bahadır? 50-dən də 30-nu çıxarıq. Əliyə 20 qəpiy. 20 qəpiy bahadır. 93-ə baxaq. 6 kilo alma. Burda alma ilə armudun E, belə deyim, baş hərflərə eyni olduğuna görə a, a yazsam qarışdırarıq. Gəlin almanı A, armudu B yazaq. Yəni x y də deyə bilər, fərqi yoxdur. 6 alma deyirsə 6A + 10B = 29. 8A Yox, 2 alma. Bir dəqiqə. 2A + 8b armudunda b götürmüşdü bərabər 29. Burdan da deyir 1 kq armudub məndən armudu, yəni b istirsə mən a istimindən çıxartmalıyam. Burada 6 alma var, burada 2 alma var, düzdür? Alman sayın 6 eləməliyəm ki, 6-6 çıxanda 0 versin. Ona görə vuraram neçiyə? 3-ə. Yazaq. Birincidə heç nə eləmədim ki, ona görə yazıram. 6a + 10b = 29. İcəni üçə vursam 6a 8b3-ə vursam 24b 19-u 3-ə vursam 57 çıxsam 66 66a 0 24b-dən 14b 10b 14b Burda deyilir 8 48 onda b-də bərabər olur 28 demə. Edir 28 b bərabərdir. 2. Deməli, mənim bir armudumun qiyməti olacaq 2 manat. Yəni B bənd. Sonra gəlin müəllimlər və şagirdlər, dəyərli şagirdlər, baxaq 394-ə. 5 qələm, 7 dəftər yazıram. 5 qələm, 7 dəftər. 620. 10 qələm 3 dəftər. 580. Düzdür. Bizdən nə istir dəftəri? Qələmi sıradan çıxartmalıyıq. Baxaq ki, qələm aşağıda neçədir? 10. Yuxarıda 5dir. Vuraq 2yə ki 10 qələm olsun. Alt-alta çıxaq 0-ı versin bitsin. Vuranda 10 qələm üstəcə. 7 dəftəri 2yə vursam 14 dəftər. Ləvə hər tərəfin 2 dəfə artırırıq. 1240. 620-nin də 2. Aşağıya dəyməd. Olduğu kimi yazırıq. אל תלתצחך